Böyük Azərbaycanımızın tarixinde elə tarixi şəxsiyyətlər var ki, onlar Azərbaycanın tarixinin inkişafında, Azərbaycan dövlətçiliyinin inkişafında, milli mənəvi dəyərlərimizin inkişafında və qorunmasında müstəsna rol oynamışdır. Onlardan biri de bugün büstü önündə dayandığımız böyük ədibimiz Abbasqulu Ağa Bakıxanovdur və bu günləri Suraxanı rayonunun Əmircan qəsəbəsində onun büstü qarşısında dayanmışıq. Əmircan qəsəbəsində Abbasqulu Ağa Bakıxanovun həyat və yaradıcılığı ömür günü ilə bağlı bir tədbir hazırlanır. Tədbirin əsas məğzi və məqsədi nədən ibarətdir? Bu haqda müsahibim Xəyala Günəş sizə məlumat verəcək. Buyurun. Salam, hoş görmüşük. Bugün Azərbaycan tarixşünaslığının əsasını qoymuş mütəfəkkirimiz, şair, filosof, bütün elmlərə vaqif olan bir şəxs Abbasqulu Ağa Bakıxanovun 230 il yubileyini qeyd edirik və hər il olduğu kimi bu ildə Əmircan kəndi öz ənənəsinə sadiq qalaraq Abbasqulu Ağa Bakıxanovun xatirəsini yad edir və bu münasibətlə də bir məclis qurmuşuq. Abşeron süfrəsi ədəbi bədii məclisdir. Bu məclisi mən illər öncə pandemiyadan qabaq təsis etmişdim. Sadəcə pandemiya əlaqədar bu məclis neçə illərdir yandı. Şükürlər olsun ki, bu illəri Əmircan qəsəbə nümayəndəsinin rəhbəri Əlixan müəllim Əliyevin sayəsində təsis olundu, yenidən başladı, baş tutdu və bugün biz Abşeron süfrəsində Abbasqulu Ağa Bakıxanov kimliyindən, Abbasqulu Ağa Bakıxanov şəxsiyyətindən, Abbasqulu Ağa Bakıxanov elmindən danışacağıq. Abbasqulu Ağa Bakıxanov təkcə bir tarixçi deyil, Abbasqulu Ağa həm də irfan sahibi idi. İnsanlara düzgün, əxlaqi bir həyatı yaşamağı bizə öz kitablarında, Təhsibül Əxlaq kitabında, Riyazi Qüdsi kitabında bizə əmanət qoydu o kitabları və biz də bugün Abbasqulu Ağa Bakıxanovu yad edəcəyik. Çox təşəkkür edirik, əziz izləyicilərimiz. Gəlin Azərbaycanın tarixini, görkəmli şəxsiyyətlərini, ədiblərini, marifpərvər insanlarımızı bax beləcə yad edək, bax beləcə yaşadaq.